Azərbaycan Dövlət İqtisad Universitetində milli lider Heydər Əliyevə həsr edilən TEDx UNEK adlı konferans keçirilib. Azərbaycan lider tərəqqi mövzusunda keçirilən tədbirdə dövlət qurumlarının rəhbər şəxsləri, deputatlar, ziyalılar iştirak ediblər. Azərbaycan Milli Elmlər Akademiyasının Neft-Kimya Prosesləri İnstitutunun direktoru Vaqif Abbasov, liderlik fəlsəfəsi, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri, yəni Azərbaycan Partiyası İcra Katibinin müavini Mübariz Qurbanlı, Azərbaycanın lideri, Sosial Tədqiqatlar Mərkəzinin idarə heyətinin sədri Zahid Oruc isə liderin Azərbaycanı mövzusunda məruzə ilə çıxış ediblər.